kanala abone olmağı ve bildirişler açmağı unutma. Abi planet için öyle planlar kururduk ki. Bizim bu yer dünyası Apophis adlı meteorit tarafından temizlendi. Ne kadar da çok planlarımız vardı ve hamısını bir adam pozdu. Nicholas Rain. Aha, dünyanın meteorit məhv eləyib. Bir düyməni basmağından bizi gələcəyin məhrum elədi. Eko sferalar daha vaxtından əvvəl düşdülər. Yenidən başladılar. Nə baş verir hala burada? Bizim planlarımız hamısı plebeylər tərəfindən bunlar insanları məhv eləmək istəyiblər, alınmadı o da. Abişim, insanlar babat dirəşdilər bunların. Bu nədir ala? Ala, bu nədir? Toyuqlardır, nədir bu? Bunun sazına başına bax ala. Nə baş verir ala? Ara düşmüşəm mən, bura nədir? Bu kimdir ala? Uyblə, kölgə qayıt, qayıt, qayıt kölgə, sıfatını göstərmə. Transformer kimdir? Atası Transformer, anası Erməni. Ermənidən kreativ bir şey gəlmədi ağlıma. Cross, adı Cross'dur, General Cross. Bu isə Rage 2 oyunudur. Salam dostlar, mən Trigint Aseptem. Vaxt tapmışkən salamlayım. Rage 2 oyunudur, test üçün bir video çəkirəm. Bəyənsəz davam eləyərəm, bəyənməsəz oyunu silərəm. Bu qədər basit. Və videoda da bizə göstərdikləri qədər gözlüyün deyəcəm də göstərdilər. Amıq nə baş verir? Yaxşı şey baş vermir. Silahları götürək və qaçaq. Qız oğlan. Oğlan təbii ki. Oğlanı seçirik. Davay, silah sursatını götür getdik. Silah sursat nə də budur? Götür. Hə, eyni basır saxla. Bu nədir amıq? Tapança. Aha, tapançadır bu. Bu nədir? 140-an. Uy bilə, nə zor şeydir ola. Nə də şeydir? Vertolyot. Girişi qoruyaq deyir. Uy bilə, qız pox oldu. Yaman qanlı oyunda, ayıca xoşuma gəldi. Yaxşı da Lili, mən onu meşdirdim. Bacı kimidir mənə. Vinland'da bir yerdə böyümüşü, Lili'nin... Nanası serjantdır, mən yetiməm. Əyib yox, sən də deyir, taparsan adam. Deyirəm, nəsə, bu dəfə hər şey seriozundur. Tərcüm elədim də, bilet, gəl oxum burada orada. Yəni, bilə, qapı açıldı, qıza bax, bilə, qız katlet oldu, yaxşı ki, qızı sesmədim. Daq, videoda bizə dedilər ki, dünyanı məhv elədi asteroid, apostrofdur nədir, apostrofdur nədir. Amma ondan sonra insanlar yenidən dünyaya gəldi. Necəsə, nəsə göydən, nəsə raket, maket gəldi, raketin içində həyat vardı. Həyatı yenidən, nəsə başa düşmədim. Deyəsən, raketlərin içində insanlar var imiş, onlar təzən qayıtdılar planetə. Və belə bütün dünya başladı poxa qarışmağa, bu nədir ala? Geçək, mamıq. Daq, heç nə, indi göy yad planetlər vabşəm hücum eləyib bizə, görürsünüz də poxa-poxa qatırlar. Qoymurlar rahat yaşayaq, hər bir oyunda olduğu kimi. Nədə ala? Uy bilə, ay bilə, nə oxşur ala o? Ay, qaf setkasını oxşur, ey, qaf setkasının arasında yemək qırıntıları ilişir qalır, ey. Və belə bir şey yaranır orda. Uf, o nə idi ala? Bu getdi, bu nədir? Bu da getdi. Daq, bunlar bilsiz nədir? Bunlar elə bir sroku keçmiş toyuqdur, broiler toyuqları. Görürsünüz mü nə var? Nə şif falan nə gündə, böyür, əğini kəsiblər. Niyə kəsiblər?
Пошли, заработаем по медальке. Ha, neyse, gedirik nəsə eləməyə. Ferlerito və bateriyalar. Nə pox yer o filtr tubaletdə. Bu. Tak. Wow. Tak. Bu nədə bunlar can doldurur. Elə bildim xaldı, elə bildim puldu. Can doldururmuş onlar. Tak, apteçka. Aha, T düyməsindən apteçkadır, amma mənə bir pox lazım deyib dəqiq apteçkası falan. Ona da la. Uy bla. Ona da la. Ha, bu da gördüyünüz yeriyen Sonic'dir. Bu da Ranger'dir deyir. Ha, Jersey'dir bu deyir. Davay Jersey. Jersey'ə baxı oğlum. Davay, öldür onu. Öldür onu. Su getdi. Yox, yox, öldürəcək, öldürəcək. Al. Ay bla. Allah başını qopar. Ay. Başa baş, dişə direk dişə diş, gözə göz, bu da başa baş idi. Jersey Ranger rəhmətə getdi. Ha, burada deyir təbabət deyir burada bir poxa yaramır, medisin. Yəni daha izolə şey nədir, bintlə bağlasaq sağalmayacaq. O, mama səni sonra bu zirehi geyindiyinə görə cırıq-cırıq eləyəcək. Yaxşı, day, nə qaraq, Jersey ölüb day, ona lazım olmayacaq bu zirey. Uff, nə zor. Ranger nə idi ki bu, bu nədir bu, burada nə qeyri-adi nə var ki? Aha, ver görək silah. Şükür ə, normal nə silah verdilər əlimizə. Aha, getdik. Bu arada bu oyunu bizə Epic Games pulsuz verib, hamiyə verib daha doğrusu. Mən də götürdüm Q düyməsindən Buster Smena necə deyərlər. Bu nədir? Bu bizimkilərdir. Bu nədir? Güllə, patron. Hə, bu nədir? Eydi bəs, dədənə kırıla palka nədir? Qənət palka nədir? Qənət çöp. Q düyməsindən atırsan. Lazım deyil. Atmıram, istəmirəm. Məcburam atmağa. Yox. Məcburam, yox. Amma atın bir dənə, görüm nə olur. Aa, canım azı. Bu nədir ala, bu nədir ala? Tak, səbr elə, wow. Ekran sirkələnməsə çox məmnun olaram, çox şad olaram. O nədir indi, atıram heç bir şey bir poxa yaramır. Bu nədir ala, sönəsən ala. Tak, filfilo gözdə. Firfilo! 1%'im var. 1%. Əlayam da məndə, həmşək kimi hansı oyuna girirəm, nubluğumla seçilirəm də, yəni bir poxa yaramıram. Tak. Nədir bu, granat? Granatım da var. Aha. Hara attım. Ay da, qoynamıya. Bla. Hə, nə oldu? Kim öldü? Heç kim. Attım prosta 2 granatı havaya işlətdim. Prosta 2 granatı havaya attım, heç bir şey. Başqa heç nə. Nə deyir? Mama nə, mama nəsə mamadan danışır. Hə, qız danışır ki, anası buna verəcəkmiş zirehi, ranger olsun deyə. O da konsentrasiya, kontrol düyməsindən konsentrasiya ola bilirsən. Aha, kontrol, aaa, nə qəşək temadır. Düşmənləri görmək üçün, burası bir poxa yaramır, bu hələ ki lazımdır, görürəm də, kör deyil amma. Bu da 3. Tak, burdan ara gedək. Tak, konsentrasiya bizə... Oy, sezəm broiler. Bura gəl, bura çöm broiler. Vso. Əslində elə çətin bir şey yoxdur. Elə bir çətin bir şey yoxdur. Sadəcə güllə atmağı, prinsel tutmağı falan yadıma salmalıyam. Vov. Qalxma. Biz əziyyət çəkmək. Tak, otururuq bura. Bu nədir burda? Amıq. Tak.
Ama çön daha paparazzi bura. Bu bizsiz nerede? Bunu birinci zaferden öldürürsen sana rahatdır. Yok. Oy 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 oy. Əsəbləşmə o neydi? Hah. Tak, bunu birinci zəfərdən papadaniya qoyursan, sən öldürürsən, sən rahat. Gözlüyün burada patkat var. Var, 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 var imiş patkat. Day, müasir oyunların hansında patkat yoxdur da, yəni burada olmamağı daha çox təcrübəli olardı. Farsaj nədir? Farsaj nədir amıq? Farsaj. Farsaj, uf, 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 kiberpunk bled. Hə, farsaj olanda nə olur indi? Canımız yetmir. Vso, elə bu. Həmən az şeydi ala. Tak, o nədir ala? Nə ayır, amıq, adam yiyirdi o. Amıq, adam əti yemək olmaz. Yeyirsənsə belə quru-quru yemək olmaz da, yəni adam lavaşla zadla. Pomidor xiyarla. Ya Azərbaycanlı zombilər elədiyi kimi çörəklə. Ay qızı, adamı öldürməyin. Gözümün qabağında adam öldürdü. Üzr istəyirəm. Ay xanım. Bu əslində sənə ölsən ya yaxşıdı. Va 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 va. Sən orada nə varsan amma? Niyə belə eləyirsən? O belə belə roja ilə məncə elə ölməyin yaxşı oldu. Çox qara zarafat idi, üzr istəyirəm. Qalx yuxarı. Tak. Burdan bunu öldürdük. Bu adam yiyən yenə burdadır. Burdan ara gedirik. Oh, o kimdi lan? Nənə. Bu da bizim nənədir yəqin ki. Nənə pro, xala proli xala. Müharibə veteranı, ranger, hər şey zor. Bu məni saxlayıb böyüdüb. Bu serjant da, mama demək olmaz buna. Gəl buramıq. Papan ardaş deyir. Bilmirəm. Jersey öldü. Hə. Jersey, uy bilə, ona da, ona da la. Bu bundan da yekə damıqın, hızdan yadı yeriyən. Birinci dəfə elə şey görürəm deyir. Bunlar nədir? Bunlar hamısı ət kombinatından gəlib. Bunlar nədir? Belə ətlərlə yığılıb. Oy, General Cross, o ki ölmüşdü. Gördüyün kimi ölməyibdi. Atası Transformer, anası erməni olan General Crowley gəldi. General Cross. Глава правительства. Которым пугали непослушных детей вроде меня. Не знаю. В общем, яши билимир, яши билимир. Знаю одно. Если жив, я эту беду поправлю. В общем, хаса хакимиятын башында. В общем, pis adamlardı. Давай, geriye. Bilsen emirdi bu. Siz danışana kadar o geldi. Ve все, bizim de biz başımız yok. Bütünlüklə gedəcəyik bu dəqiqə. Bu mənasız şeylərdir, fikir verin. Belinə sumka qoyublar texnoloji. Özləri də toyuq, amıq toyuq, toyuqdur hər ey. Toyuq, özlə toyuq da demirəm, toyuq. Toyuqdurlar onlar eminlə. Mən bunlara toyuq deyəcəm və toyuq... Ooo, babbat qolundan dəydi. Bir ətcəz də o tərəfə fursaydın, alnından dəyəsəydin. Am, toyuqa bax, tutdular arvadı. Эрвин Апроули, сен сен аз. Мен стирдим ки бурда инсанлары капчек не да ама. А, фикирим варды сиз сау кал, сакламак эксперименттер чун, о да истисна элейцем сен чун. Айда, өлді ала. Айда, бағар сақлап кетті. McDonald's'a gedəmiyəsin, day. Amma qılıncı qəşək də öz aramızdır. Və
Öz aramızda kılıncı zordu. Ha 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 deyir. Nə, onu da səsləndirdim de görsünüz. Görsünüz de sizin için gülməyi belə səsləndir. Hə, всё, elə bu nə mənasız ölüm idi. Allah, 20 saniyəyə sığışdı. Ay, sən xodlamağa çalışaq. Az yaxşı, oyanmışam. Gözdə az, az. Görmüsən o yoğan. Sən hə, amma sən yenə kostyumunu işə salmaq lazım idi. Nə oldu lan, niyə hər yer göyərdi? Demək budur, hə. Qalan, geri qalan budur. Sağ qalan bir neçə 10 adam, bir neçə 10 adam yox, 20-30 nəfər sağ qalır. General Cross, Crowley öldü, Crowley öldü yəni, anası öldü. Haa, anamı öldürdü. Yaxşı olar, qısasına alaraq. Mən öz əlimlə o cındırın boğazını qıracam. Если честно, я никогда не верила. Мен düzün desəm heç vaxt inanmırdım ki, hakimiyyət gələcək. Onlar gəldilər. Və bizə nə eləmək lazımdır? Mamam bilirdi nə qarmaq lazımdır. Rangerlər də bilirdi. Gözlə görüm az, onların fayllar, onların yazıları, onlar zastavada qalır. Rangerlərin baş ştabında idarəsində. Oranca Ranger'lar girə bilər. Lele, qulaq as mənəm, sonuncu Ranger. Oyu bilə, düz deyir, düz deyirsən, niyə Ranger'ın paltarı üstündədir sənin? Nəysə, Ranger'lar var idi, deyəsən o bayaq ölən Ranger idi, biz onun sonuncu qalan oydu. Onu da paltarını götürdük deyə, uy da, Allahına qurban ol. Ələ bax, bu nədir ala? Bu niyə belə mənasızdır? Bütün əli ətdi bir dənə balaca səçələ barmaq dəmir. Neyinirsən onda səçələ barmağın dəmirdən? Nəmi? Rasxod deyil, dəmir rasxodudur. Bu nədir bax? Bu boyda ət parçası böyütmüsən. Hələ üstdən də dəmir taxırsan. O ət parçasını yedizdirmək var, yemləmək var. Onun nəyinə yedizdirirlər? Onun ətəri yaşayır, onun kaşası. Bir dənə fikirləşin, onun səhər yeməyinə boyladı. Tak, ne dalo? Kırmızı nasıl gördüm? Gülle, götür. Tak, buradan ara gedirik. Zastavaya gir. Zastava hanı? Gedek göre zastava. Prosta gedirim. İşarelenen yere. Gülle, gülle. Max yer doldu. Gülle doldu. Ha, bu ne belə? Skanlamaq. Elini soğ. Ümid edirəm ki, problem mənim üçün nəsə saxlamsan, aha. Davay, skan elə. Diqqət, kimsə qanunsuz, icazəsiz girdi bura. Adını və məqsədini de görüm. Kapral Walker, Krisa Dazor. Hayda, bəzi sözləri Azərbaycan dilində necə tərcüm edirəm, mən maraqlıdır. Aha, bizi öldürəsiymiş bu otaq, amma bıraxası oldu nəcəbsə. Walker, sən onu görsənsə, deməli, yəqin ki, mən ölmüşəm. Vinland'da yerlə yeysən olub. O demək ki, sən sonuncu rangersən, hakimiyyət gəlib və onu dayandırmaq lazım. Nə hakimiyyət? Aa, bu neçə ildir icazə vermirdin ki, rangerlara qoşulasan ki, hamı ilə bir yerdə səni də qırarlar, elə də, hədəf olardım. Mən sənə Vinland'ın Kafçek, Kafçek, şuala, bu arada Kafçek, o Nuh'un gəmisinə məsəl üçün Kafçek deyirlər. Azərbaycan ilə bunu necə tərcümə olunur bilməm, gəmi deyək də, sənə başım gəmiyə əksəs verirəm. ID sertifikatların paylaşıcısı var Kafçekdə. Mənim hədiyəm düşün bunu. Sənə qanındakı nano nə alan nano tritdi nano ritdə nə nano texnologiyalar aktiv eləyir.
Sənə qeyri insan, yəni insan... Uf, bu nə dalar, zor, güllə. Sənə süper güc verir. Get, götür süper gücü. Yaxşı, bu nədir? Can, can paketi, əla. Hər şey var imiş ki burada. Nə dala o? Ha, toz imiş, hala. Aha, gəmilər. Gəmini açmaq üçün deyir, cıtırılı bas. Davay, davay, güzən, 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 davay, güzən. Şu, açıldı. Ya, hər dəfə gəlirik, belə güzənirik gəminin yanında. Gəmi açılır. Dəryada gərq oldu Nuhun gəmisi. Nəysə. Nədir bu? Nanoritlərin injektoru. Əlini qəribə deşiyə sox və ən yaxşı ümidlərlə yaşa. Də yəni, ümid elə ki, yaxşı şey baş verəcək, aha. Soxduq. Təlim, revok. Revok elə revokdur da, nə biləm. Aha, burda, bu biz nədir? Ghost Runner'da eləyirik biz. Giririk belə alt dünyada nəsə eləyirik, bax o da ondan, bundandır. Burada bizə təlimlər keçirlər. Hamısı başımızda, beynimizdə gedir bunlar hamısı. Aha, nədir o? Sən Ranger-sən, ona görə sənin qanında nanotritlər var, sənə süper güclər verir. Nanotritləri cıtırılı ilə aktiv elə, cıtırılı. Aha. Aaa, bildim. İstiqamət düyməsini vurursan, bir də cıtırılını sıxırsan, sənə şey eləyir, revoke eləyir, sən risk atır o tarafa, bu tarafa. Yaxşı, okey. 3 dəfə raketdən qaç. At görə raketini. Bir dəfə. Aha. Çox mənasız gücdür, öz aramızdır. Çox mənasız gücdür. Bir dəfə də deyir. Əla. Sö, indi bilirsən, ID sertifikat revoke işlətməyi bilirsiniz da indi. Sıçrayış deyək də buna, bu sıçrayış işlədə bilirsən. Heç bir şey, gəmini kəş elə, gəmini axtar. O da nə oldu, dişlədi səni. Əsas girişə gəl, görüm hələ, sənlə danışacam. Ölü xaladan əmirlər almaq, tapşırıqlar almaq necə də qəribə deyir baş qəhrəman. Nə bilim. Yalan deyərəm. Ha, de görüm, ay xala. Bu sənin ilk ID sertifikatındır, başlanğıcdır, kafşəklər çoxdur, gəmilər. Axtar tap onları, hakimiyyətlə mübarizədə onların resurslarından istifadə elə. Tək bacarmayasın, Lili sağdırsa hələ də sənin köməkçin olacaq. Başqa müttəfiqlər də var, bəziləri haqqında ancaq eşitmisən. Kinjal nədala, xəncər adlı təşkilat var, orada yaxşı adamlar var. Aha, xəncər proyektinin təşkilatçıları 3 nəfərdir. Biri John Marshall Stuhl'dan. Hakimiyyətə qarşı ilk birinci bu çıxdı, qarşı çıxdı. Texnologiyalarda və casusluqda çox yaxşı başa çıxır. Sağ lazım olacaq o, get birinci onu tap. Hə, heç nə, deyir ki, hakimiyyətə qarşı xüsusi təşkilat var idi. Hə, ikinci Luzam Hagar. İstoçnikdən. Aha. Hərbi transport var həmən qızda. Ged onu götür. Aha, uy bilə, nə qədər tapşırıq verdi. Bu, doktor Anton Kvasirdir. Alimdir. Üsyançılar tərəfindən olan.
Mutantlar və nanotrit texnologiyalarına bundan yaxşı başa çıxan heç kim yoxdur. Bu üçünü tapmalıyıq ki, bizə kömək olsun, hakimiyyəti devirək. Hakimiyyət dediyin o keçəl var idi, o atası transformer olan. Aha, budur, suallarına cavab öz kompüterində, Apple Watch-ında tapa bilərsən, daha doğrusu Apple kostyumunda tapa bilərsən. Ooo, ay xala, sən bütün poxları çiğnimə qoydun, özündə rədd oldun bu dünyadan. Hə, yaxşı, görünür ki, hər şey mənim boynuma. Yaxşı, deliliyin yanına qayıt. Nəysə, gördüyünüz kimi xəncər təşkilatı var, onların köhnə həm təsisçilərini tapmalıyam ki, bizə kömək eləsinlər. O, həmən o ki, xəncər təşkilatı da vaxtı ilə hakimiyyətə qarşı vuruşan üsyançılar var. Vəssalam. Lili danışır, Lili ilə danışırıq. Lili ilə isə danışıb davam eləyəcəyik ya yox, bunu növbəti bölümdə verəcəyik, biləcəyik, daha doğrusu sizin reaksiyalarınızı da biləcəyik. Oyunu bəyəndinizsə, maraqlı gəldisə, like atıb komment yazmağı unutmayın. Nə qədəm çox rəy olsa, oyunun davamı o bir o qədər də tez çıxacaq. Mən isə Trigintas Septem, növbəti videolarda görüşənə dək.